diqqət olunması məsələlərdən biri budur ki, biz hamımız Allahla əhd bağlamışıq. Allah təbarək və təalaya zərr aləmində Allah bizdən soruşub ki, Ələstu bi Rabbikum, biz demişik, bəla. Qalu bəla, biz demişik, bəla, sən bizim Rəbbimizsən. Mən sizin Rəbbiniz deyiləmmi? Demişik, sən bizim Rəbbimizsən. Yasin surəsində ki, çoxumuz əzbər bilirik onu. Bütün insanlar gəlirlər, bir nəfər dünyadan gedəndə hamısı gəlirlər, Yasin surəsini oxuyurlar. Azərbaycanda xüsusilə yaşlı nəslin çoxu Yasin surəsini əzbər bilirlər. Hamısı bu ayəni bilirlər. Ələm əhəd iləykum, ya bəni Adəm, ən la ta'budu şeytan, innəhu ləkum əduvvun mubin. Ey Adəm övladı, ey Adəm balası, ey Adəm övladı, aya biz səninlə əhd bağlamadıq mı? Allah buyurur, aya biz səni, sizin tək-təkibüzlə, ey insanlar, biz sizin tək-təkibüzlə əhd bağlamadıq mı? Əllə təbudu şeytan, sizə demədiyimi şeytana ibadət eləməyin, şeytanın dalıca düşməyin. İnnəhu ləkum əduvvun mubin və ənirbuduni, dedik sizə, bizə ibadət eləyin. Mənə ibadət eləyin. Yəni, Allah bizim yadımıza salır. Yadımıza salır, sizin hamınız mənə söz vermişsiniz ki, biz şeytana ibadət eləməyəcəyik, ilahi, sənə ibadət eləyəcəyik. İnsan bu sözü Allaha verib, amma bu sözü unudub. İndi buyurur ki, əgər istəyirsən, xoşbəxt olasan, qazanasan, zərər çəkənlərdən olmayasan, bu əhdə sadiq qal. Allahla bağladığın əhdini sındırma. Söz vermisən mənə ki, sən mənim Rəbbimsən. Söz vermisən mənə ki, mən sənə ibadət eləyəcəm, şeytana ibadət eləməyəcəm. İndi ibadət elə mənə, şeytana ibadət eləmə. Eləmirsən, onda ziyankarlardan olacaqsan.